Bu günlər bina açılım mərkəzində Kənd Təsərrüfatı Nazirliyinin tərəfindən proqramda mən belə oxumuşam, keçirdiyi Cıdırda və onun təşkilatçısı Azərbaycan Açıq Federasiyasıdır. Sınaq yarışları. Orada Qarabağ Açılıq Zavodu, nə də Axstafa Dilboz Təsərrüfatının 3 yaşar, 4 yaşar mütəmadi çox şəkildə atları yoxdur. Orada şəxsi adamların atları var. Niyə yoxdur Yaşar bəy? Məsələn, biz indi atlar görürük. Bunu deyəsən sizin səhifənizdən götürüblər. Məsələn, monitorda görə bilərsiniz. Hə, bu adam Qarabağ Atçılıq Zavodunun atlarıdır, ayğırların nümayişidir. Ulu Öndər Heydər Əliyevin 100 illiyin tədbirində keçirilən bu tədbirdəndir o. Yəni gelişdir. Biz artıq ekranda Qarabağ atı görürük, düzdür mü? Yəni bu siz artıq siz sarı, qızılı at görürsünüz bu dəqiqə. Bəli. Bu rəngin üstündə, bu konstitusiyanın bədən quruluşunun üstündə Qarabağ Atçılıq Zavodu bu günləri çox gözəl də işləyir və nəticələri də vardır. Ora qonaqlar da gəlir. Qarabağ Atçılıq Zavodu artıq qaplarını cəmiyyətə açdı. Çünki insanlarla dialoqa girdi, atçılarla münasibət qurdu. Bütün onların əlində olan bütün əski Eyvaz Xanbəyli tumundan olan Qarabağ atlarını hamısını cəlb eləyiblər, zavoda iş aparırlar. Bunun nəticəsi bir mənalı şəkildə var, olacaqdır. Vay Allah.